Silahlı hücuma məruz qalan Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevin vəziyyəti ilə bağlı hər gün saytlar məlumat verir. Bu bir yana, lakin hadisənin baş vermə səbəbi barədə söz-söhbətlər hələ də dolaşmaqdadır. Ölkə gündəmini zəbt etmiş bu hadisə barədə siyasi partiya sədrləri də fərqli mövqe bildiriblər. Bəziləri bunu terror, bəzilər isə məmur özbaşınalığının acı nəticəsi kimi dəyərləndiriblər. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev məlum hadisə ilə bağlı Facebook səhifəsinə münasibət bildirib. Stat: Azərbaycan günəşi daim Gəncədə doğub. Allahımız Peyğəmbər nəvəsinin, Şeyx Nizaminin, Cavad xanın, minlərlə Azərbaycan ziyalısının ruhu bu müqəddəs məkanı qoruyur. Rəbbim, bu dəfə də mənəvi paytaxtımızı imtahanla başı yuxarı çıxar. Amin. Statın sonu. Fikirlərdən aydın oldu ki, sədr ox atıb yay gizlədib. Görünür hadisələrin rəsmi şəkildə hansı qərarla nəticələnəcəyini gözləyir. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Millət vəkili Qudrət Həsənquliyev müsahibələrinin birində baş vermiş son hadisələri pozuculuq fəaliyyəti ilə məşğul olmaq istəyən qüvvələr olduğunu bildirdi. Deputatın müsahibəsindəki əsas fikirləri belə oldu. Stat: Şayələr çox müxtəlif ola bilər. Cinayətin motivi barədə sosial şəbəkələrdə də müxtəlif fikirlər səslənir. Amma mən millət vəkili kimi daha çox rəsmi informasiyaya əsaslanıram. Əgər böyük bir şəhərin icra hakimiyyətinin başçısına münasibətdə belə qəsdən adam öldürmək üzrə iki və daha artıq şəxsə sui-qəsd təşkil edilirsə, deməli həmin şəxs artıq peşəkar cinayətkardır və qanun çərçivəsində onun barəsində ciddi tədbir görülməlidir. Həmin şəxs həbs olunub. Düşünürəm ki, prokurorluq araşdıracaq ki, bu sui-qəsd cəhdinin arxasında tək həmin şəxs olub, yaxud başqa şəxs olub. Sifarişlə mi törədilib? Motiv də ictimaiyyət və dövlət üçün son dərəcə önəmlidir. Statın sonu. Əlavə etdi ki, həm Azərbaycan İstilik Elektrik Stansiyasında baş verən qəza, həm də bu ərəfədə bu qətlin törədilməsinə cəhd ölkə daxilində pozuculuq fəaliyyətlə məşğul olmaq istəyən qüvvələr tərəfindən də təşkil oluna bilər, yaxud bu xaricdən də sifariş oluna bilər. Ana Vətən Partiyasının sədri Fəzail Ağamal da mətbuata baş vermiş hadisə ilə bağlı mövqe bildirib. Belə ki, sədr sosial şəbəkələrdə də yayıldığı kimi Elmar Vəliyevin söyüşçül biri olması və bunun məmura yaraşmayan davranış olduğunu bildirib. Stat: Əlbəttə ki, bu söyüşlərin, təhqirlərin bir axırı olmalıydı. Məmur söyəndə biri dözür, ikisi dözür, xatanı özündən uzaqlaşdırmağa çalışır, sonda beşinci dözmür. Bu cür olay baş verir. Bu da çox təəssüf edici haldır. Bütün Azərbaycan cəmiyyətinə bəllidir ki, Elmar Vəliyev istər Yevlaqda, istərsə də Gəncədə məmur olanda bu cür davranışlar edib. Bu barədə internet resurslarında yayılan videoları izləmək kifayətdir. Əlbəttə ki, bu Azərbaycan məmuruna yaraşan davranış deyil. Hansı ki, sonda bu cür olaylara gətirib çıxarır. Qubada, İsmailiyyada baş verən hadisələr artıq məmurun güllələnməsinə qədər gəlib çatıb. Səbəb isə məmurun özünü apara bilməməsidir. Bu, əlbəttə ki, ölkə rəhbərinin siyasətinə zidd olan bir vəziyyətdir. Bu cür hadisədən nəticə çıxarılmalıdır və ümidvar olmaq istərdim ki, hadisə tam obyektiv olaraq araşdırılacaq. Əlbəttə ki, cinayətə yol verən şəxs Azərbaycan qanunları əsasında məsuliyyət daşımalı, eyni zamanda icra başçısını hansı səbəbdən güllələyib. Bu məsələ tam araşdırılmalıdır. Statın sonu. Baş vermiş hadisə ilə bağlı Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidmətinin mətbuata bir şey məlumat yayıb. Məlumatda bildirilib ki, Yunis Səfərov bundan əvvəl də Elmar Vəliyevi öldürmək istəyib. Bundan əlavə, o Suriya döyüşlərində də iştirak edib. Bununla bağlı saytların birinə açıqlama verən Böyük Qurtuluş Partiyasının sədri deputat Fazil Mustafa bildirib ki, bu siyasi ideoloji xarakterli terrordur. Stat: Bu birbaşa Elmar Vəliyevin xurafat əleyhinə atdığı addımlara qarşı kənardan planlaşmış bir aksiyadır. Bu şəxsi motivlər və hansısa bir təhqirə görə verilən cavab deyil. Belə insanlar Azərbaycanda sabitliyi pozmağa çalışırlar. Cəmaatı icra hakimiyyətinin qarşısına çağırırlar ki, Elmar Vəliyevi və ailəsini Gəncədən çıxarsınlar. Bütün bunlar bizə 1993-cü ilin Gəncə qiyamını xatırladır. Saytlara və sosial şəbəkələrdəki statuslara fikir verəndə görürsən ki, bu səbəbsiz deyil. Bəlli oldu ki, bu kənardan təlim görmüş bir şəxsdir. Bizim cəmiyyət də hadisə baş verəndə mahiyyətini araşdırmadan hamı hakü ilə qiymət verməyə çalışır. Düşünürəm ki, dövlət qurumları sərt davranmalı və bu şəbəkənin ortaya çıxması üçün çalışmalıdır. Biz də dövlət qurumlarını dəstəkləməliyik. Prezidentin təyin etdiyi icra başçısından narazı olmaq olar. Davranışı və yaxud da hansısa addımı xoşa gəlməyə bilər. Bir icra başçısının qətlə yetirilməsi cəmiyyətdə xaos və qarışıqlıq yaratmaq üçün düşünülmüş bir addımdır. Mən buna fərdi qaydada yanaşmıram, çünki burada təkcə bir icra başçısının
taleyindən söhbət getmir. Burada söhbət dövlətin taleyindən gedir. Əgər nöqsanlar varsa, bunu dövlət başçısı düzəldər. Nöqsanlara yol verən deputatları prezident özü dəfələrlə cəzalandırıb. Amma məsələnin bu cür həll edilməsi məntiqə sığmır. Bunun qarşısı zamanında alınmalıdır. Statın sonu. Sosial şəbəkələrdə hadisə ilə bağlı vətəndaşların mövqeyi ürək açan olmasa da, hakimiyyət üçün çox düşündürücüdür. Bu tipli hadisələrdə emosiyasız yanaşılmalıdır. Bunu Ümid Partiyasının sədri İqbal Ağazadə başçının qardaşının cinayətkarı erməniyə bənzədilməsinin düzgün olmadığını qeyd edib. Əlavə edib ki, belə hadisəyə vətəndaş sevinərsə, bu vətəndaşlarla məmur arasında yaranan ciddi uçurum deməkdir. Stat. Vətəndaş bir məmura qarşı törədilmiş sui-qəsdə sevinirsə, bu vətəndaşlarla məmur arasında yaranan ciddi uçurumdan xəbər verir. Çox ciddi, düşündürücü və faciəvi tendensiyadır. Bəzən hakimiyyət məmurları qürurla qeyd edirlər ki, Azərbaycanda müxalifət yoxdur. Müxalifət olmayanda nəticə bu cür olur. Bu cür qruplar, şəxslər, mövqelər ortaya çıxır. Siyasi institutlar olan yerdə belə terrorlar, belə qətillər, silahlı saldırılar olmur. Dövlət məmuru və vətəndaş münasibətlərinə sistem olaraq Azərbaycan hakimiyyəti yenidən baxmalıdır. Açıq cəmiyyətin yaradılması üçün ciddi addımlar atmalıdır. O cümlədən siyasi institutların cəmiyyətdə yerinin möhkəmlənməsi üçün fərqli bir şəraitə keçid etməlidir. Sözlər ritorikadan konkret addımlara keçməlidir. Statın sonu. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Razi Nurullayev son günlər baş vermiş hadisələri ölkədə bir çox sahələrdə mövcud olan boşluqlarla bağlı olduğunu bildirdi. Stat. Bu boşluqlar isə ən çox xalqa, sadə insanlara, iqtisadiyyata ziyan vurdu. Görünən fakt odur ki, Azərbaycan və Azərbaycan xalqı vəzifəli şəxslərin daş çatladan iştahının, korrupsiyasının, özbaşınalığının və cümləyə sığmayan məsuliyyətsizliyinin qurbanı olub. İndi xalq gözləyir ki, bu cinayətlə bağlı qapıçını, gözətçini, gecə növbəsinin müdirini tutmasınlar, iri çaplı günahkarları həbs etsinlər. Bu da baş verməsə, zərrəcə olan inam da itəcək. Elə Gəncə icra başçısı ilə bağlı baş verən hadisəyə də bu kontekstdən yanaşmaq lazımdır. Heç kimə ölüm arzulamıram və Elmar Vəliyevin də sağalmasını istəyirəm. Məsələ burasındadır ki, rayon və icra başçıları özlərini reket kimi aparırlar. Onların bir çoxunun, təbii ki, istisnalar da var, ritorikası keçmiş kolxoz sədrlərinin ritorikası ilə eynidir. Elə bil qoyun qabağından gəliblər, yoxsa meşədən çıxıblar. Nə ömürlərində bir kitab oxuyublar, nə teatra gediblər, nə operaya qulaq asıblar, nə də konsertə. Hakim partiyanın təşkil etdiyi konsertə gediblər ki, oxuyan qadın müğənnilərlə tanış olsunlar. Bunlar nə bilir mədəniyyət nədir, incəsənət nədir axı? Tanıdığım icra başçıları içində yüksək əxlaqa və mədəniyyətə malik, işgüzar və qapısı açıq bir nəfəri tanıyıram. Vəziyyət bu qədər acınacaqlıdır. Statın sonu. Ümumiyyətlə, icra başçılarının vətəndaşlarla münasibəti və eləcə də ölkənin iqtisadi inkişafına maniyə yaradan fərdlər olduğunu qeyd edən partiya sədri Razi Nurullayev bildirdi ki, istisna olmaqla icra başçıları büdcə pullarını talayır, yerli sahibkarların ölkədə fəaliyyətini əngəlləyirlər. Stat. İcra başçısı vətəndaşları qapısında gözlədib, onlara yuxarıdan aşağı baxır. Axı sən kimsən? Heç sənə bir sürü qoyunu həvalə etmərəm. Üstündən kabab və lülə iyisi gələn, rayon və şəhərdə bütün yağlı obyektləri öz əlinə keçirən, rayonda restoranlarda yemək yeyib pul verməyən, Bakıdan gələn qonaqların yemək və qalmaq xərcini restoran və otel sahiblərinin boynuna qoyan, alınmayanda kənd icra nümayəndələrini yükləyən şəxslərdən icra başçısı olmaz. Sən kimsən ki, belə özbaşınalıq edirsən? Sizin kimlərin dərisini boğazından çıxaracaqlar. Ümumiyyətlə, mənə çatmır ki, niyə yol çəkəni, polisi, həkimi, dəmir-dümürlə məşğul olanı və buna bənzər peşələrdə çalışanları təsərrüfatçı deyib icra başçısı təyin etdirirlər. Bu, oğurlamağın, dağıtmağın və kobulluğun təsərrüfatçısıdır. Onlar ancaq və ancaq büdcə pullarını talamaqla məşğuldurlar. Hanı onların rayon və şəhərlərə cəlb etdikləri sərmayələr? Axı prezident də demişdi ki, bunu edə bilməyənlər azad olunacaqlar. Niyə prezidentə araş təqdim etmirsiniz? Sərmayələr bir yana, hər rayon və kənd əhalisi arasından çıxan kifayət qədər varlı adamlar var. Onların Rusiyada, Ukraynada, Türkiyədə və digər ölkələrdə sahibkar kimi hörmətləri də var. Milyon və milyardlar da. Bəs onlar niyə öz doğma kənd və rayonlarına sərmayə qoymurlar? Çünki gərək birinci icra başçısının qarnını və cibini doldurasan, sonra yerdə qalan digər vəzifəli şəxslərin. O niyə zəhmətlə qazandığı pulları azğın və korrupsiyonerlərə yedirtməlidir. Heç kim Azərbaycana bu ağır şərtlər altında sərmayə yatırmaz. Digər tərəfdən,
O sahibkarın zəmanəti yoxdur ki, sabah onu şərləyib biznesini əlindən almayacaqlar. Statın sonu.